Hacı Qabulda avtomobil yoldan çıxaraq aşıb. Hadisə Bakı-Qazax yolunun Hacı Qabul rayonunun Atbulaq kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. BMW markalı avtomobil təkərinin partlaması nəticəsində yoldan çıxıb və bir neçə dəfə aşıb. Avtomobil aşan zaman yol kənarında dayanan piyadan da vurub. Nəticədə Bakı sakinləri 3 bacı 1963-cü il təvəllüdlü Orucova Gülcahan Əhəd qızı, 1955-ci il təvəllüdlü Ağayevə Şirin Əhəd qızı və 1961-ci il təvəllüdlü Vahidova Həqiqət Əhəd qızı və piyada Şirvan sakini Bahadur Sərvəroğlu Sərvarov müxtəlif dərəcəli xəsarətlərlə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.